Vətən müharibəsinin iştirakçısı Mayor Kazımov Ziya Məhəddinoğlu ilə bağlı Prezident İlham Əliyevə və 1-ci Vitse Prezident Mehriban Əliyevaya müraciət ünvanlanıb. Bu barədə Unikal Orqa açıqlama verən Ziya Kazımovun vəkili Bəhruz Bayramov bildirib ki, onun ev dustaqlığına buraxılması üçün məhkəməyə müraciət edilib. Onun sözlərinə görə, Ziya Kazımovun ev dustaqlığına buraxılması üçün zəruri şərtlər var. Öncə onu qeyd edim ki, Ziya Kazımovun işi 3 il 6 ay öncə başlanılıb, amma sonra istintaq hərəkətləri aparılmayıb. İndi iddia olunur ki, güya hazırda və bundan sonraki dönəmdə istintaqa maniyə yarada bilər. Halbuki belə bir niyyət olsaydı, 3 il 6 ay ərzində maniyə yaradılardı. Digər tərəfdən, əgər onun hər hansı bir təqsiri varsa, bu müddət ərzində necə olub ki, hərbi xidmətini davam etdirib, rütbə və vəzifə alıb, təltif olunub? Biz hesab edirik ki, Ziya Kazımovun həbsdə saxlanılmasına ehtiyac yoxdur. Onsuz da hər hansı təqsiri olmadan bu qədər müddət həbsdə saxlanılır. Bundan əlavə, Vətən müharibəsi dövründə Ziya Kazımov kontuziya alıb və səhhətində ciddi problemlər var. Onun müalicəyə ehtiyacı olduğundan ev dustaqlığına buraxılması zəruridir. O ev şəraitindən müalicə alaraq da istintaq davam etdirilə bilər. Vəkil onu da qeyd edib ki, Ziya Kazımovun təqsirsiz olduğu, qanunsuz olaraq həbsdə saxlanılması və ev dustaqlığına buraxılması ilə bağlı 60 zabitin imzası ilə Prezident İlham Əliyevə, 1-ci xanım Mehriban Əliyevaya müraciət edilib. İnanırıq ki, Ziya Kazımovun əsassız olaraq həbsdə saxlanılmasına son vermək, onun ev dustaqlığına buraxılması üçün lazımi qərar veriləcək. Vətən müharibəsi iştirakçısı və qazisinə qarşı haqsızlıq edilməsi qəbul edilməzdir. Qeyd edək ki, Ziya Kazımov Cəbrayıl Füzuli, Cəbrayıl Hadrut, Hadrut Füzuli yolunun tam təhlükəsizliyini, o cümlədən xüsusi təyinatlı qüvvələrin təminat yollarının mühafizəsini təmin etmişdir. Hadruta ilk girən komandirlərdən biridir. Ziya Kazımovun tabeliyində olan hərbi isə Şuşa ətrafındakı yüksəkliklər uğrunda şərəflə döyüşərək 44 günlük vətən müharibəsində düşməni yüzlərlə canlı qüvvə və texnika itkisinə məruz qoyub.